nefrete çevrildi bakışlarınız. Kanlı seçilerden akışlarınız. Güllere gark olmuş baştaşlarınız. Namusun gayreti taşı şehitler. Dünyanın heyrete salan oldunuz. Azadlık odunda yanan oldunuz. Xəbər Ekspres.az saytının daimi tamaşaçıları, biz hal-hazırda Cəlilabad rayonunun Bəcravan kəndindəyik və söylədik ki, biz bugün, məhz bugün Azərbaycan varsa, Azərbaycan torpağı varsa, Azərbaycan vətəni varsa, bu bizim şəhidlərimizin sayəsindədir və hər zamanda söylürük ki, torpaq qana qarışanda vətən olur və biz də gəlmişik ki, məhz bizi bu torpaq üzərində yaşadan şəhidlərimizi ziyarət edək. Bəli, bax, hal-hazırda gördüyümüz bax, bu boş ərazi məhz qəbristanlıqdır. Məhz bu qəbristanlığa da ilk elə bizim Cəlilabad rayonunun bəs şəhidlərinin qəbirləri, məzarları oldu və bugündən sonra bu qəbristanlığın adı Şəhidlər Xiyabanı, Şəhidlər Qəbristanlığı adlandırılacaq. Ruhları şad olsun. Ölkə prezidentimizdən, Ali Başkomandanla bir tələb oldu bütün Cəlilabadlılardan ki, bu müharibəni dayandırmayaq. Biz o gün rahat olacaq ki, torpaqlarımız azadlığa çıxsın. Şəhidlərimizə ruhu şad olsun. Onun qanı yerdə qalmasın. Məhsələn, prezidentimiz ordenləndə təsir edir. Bilirəm, xəbərimiz var. Və hər bir şəhidlər ordenləndə layiqli mükafatlarınla təltif olacaqlar. Və Allah ölkə rəhbərimizlə qorusun ki, bu şəhidlərimizin qanı yerdə qalmadı. أَبَلَمْ يَرَوْا أَنَّا خَلَقْنَا لَهُمْ مِمَّا عَمِلَتْ أَيْدِينَا بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة الكادر وما أدراك ما ليلة الكادر ليلة الكادر خير من ألف شهر وتنزل الملائكة Səbəb oldu seyir şiyallar, rəhmət eləsin, şəhidlər. Birinci dəfə gəlir bu qəbrəstanımın yerin, məsələn, buranı bin öyrə qoydular. Cəmaata da, qiyamətə də nə qədər kənd var, bu millət var, elə bura gələcəklər. Səbəb bu şəhidlər oldu, Allah rəhmət eləsin, Allah dərəcələrini ali eləsin. Allah Peyğəmbərdən ayırmasın. Bunlar olmasaydı, heç kəs cürət edib gəlib burada birinci ölüsünü dəfn eləmək istəmirdi, heç istəmirdi. Elə qalmışdı bu qədər yer. Bunlar Allah rəhmət eləsin, dərəcələrini ali eləsin. Yaxşı, qudarsın. Qalmadı. Hasan Əvəl Hüseyin və
ve bir mahsuratı mübarek edil ve bildir. Fatiha. Xəbər Ekspres.az saytının daimi tamaşaçıları, daimi izləyiciləri. Bəli, biz bugün Xəbər Ekspres.az olaraq rəhbərliyimizlə birlikdə gəlmişik Cəllabad rayonuna, Cəllabadın Böyük Bərcivan kəndinə. Və mən onu qeyd eləmək istəyirəm ki, doğrudan da Azərbaycanda, Respublikamızda harada Azərbaycanlı varsa, orada vətən sevgisi var. Və təbii ki, vətən bölünməz, vətəni vətən edən bugünkü gündə bizim şəhidlərimizin qanıdır. Mən istəyərdim ki, məhz bugünkü proqramımızda, bugünkü efirimizdə məhz bir şəhidimizlə sizi tanış edəm. Və o şəhidimiz bizim dəyərli şəhidimiz deyərdik ki, Hüseynov Fərid Fətəlioğludur. İstəyərdik ki, Fərid haqqında məhz onun atası danışsın. Buyurun. Xoş gəlirsiniz sizlə. Mən də Fərid'in atası kimi deyim. Bizim uşaq demək Füzuli döyüşlərindən daha ki getdi Şuşa döyüşlərinə qədər yanıb döyüşüb. Bayraq sancıblar Beşkəndə Füzulinin Seyidbəyli kəndidir. Sonra çox kətlər yadında qalmayıb. Beş dənə kəndinə bayraq sancıblar. Özü laf bayraq sancıb, yəni bayraqdar da olub. Həm də ki qrup komandiri. Qrup komandiri idi. Şuşaya qədər döyüşüblər. Və ayın 7-si şəhidli zirvəsiniz olmuşdu. Siz döyüşdə olan zaman oğlunuzla danışırdınız. Və bilmək istəyirdik ki, biz əsas tamaşaçılarımıza onu bildirmək istəyirik ki, tanıtmaq istəyirik ki, nə danışırdınız? Onun istəyi, arzusu nə idi? Biz istəyirdik ki, bu barədə məlumat verəsiniz. Əsas arzuları ilə Qarabağı yəni, azad eləmək idi, qələbə çalmaq idi. Şükür Allah, qələbə də çaldılar. Ancaq yəni, çox da sir vermirdilər. İndi bunlar xüsus təyinat olduğuna görə hər söz demirdilər. Arada indi zəng girəndə danışırdıq. Olurdu arada elə bilər. Yəni, biz çox da demirdilər, sir vermirdilər. Amma yəni, arzuları, ən böyük arzuları Qarabağ azad eləmək idi. Qələbə çalmaq idi. İnşallah onu çaldılar. Bugünkü gündə onun döyüş yoldaşları nə deyir? Yəni, istəyərdim ki, bu barədə məlumat verəsiniz. Çünki onları da məhz şəhidimizi tanıyan ən çox onun döyüş yoldaşları ola bilər. Çünki ən çətin günlərdə döyüş yoldaşları yanında olub. Döyüş yoldaşları yəni, çox mərd, döyüşən, ondan qabağa gedən, yəni, tərif verirlər, deyil mi, belə deyək. Çox yəni, mərd uşaq idi, qabağa gedən idi, yəni, hücum eləyək, arxaya çəkilmə yoxdur. Hamısı yəni belə danışırdılar onun haqqında. Könüllü getmişdi yoxsa çağırışla? Yox, könüllü deyəndə yəni oradan özü könüllü getmişdi hərb hissədən. Və oradan da ayrılıb, o qrupadan ayrılmışdı, xüsusi təyinatlara qoşulub, onlarla getmişdi yəni döyüşə. Hansı ərazilərdə döyüşdü? Füzulidən başlayıb da getişiyə qədər. Füzulində 5 dənə kəndin, yəni bunlar alıblar, bayrağı da özləri sancıblar yəni. Harada şəhid olur? Şuşada.
Ayın 7-si. Əvvəla xoş gəlmişsiniz, salam deyirəm. Mən Şəhid Hüseyin Fərid Fətəli oğlunun qardaşıyam. Sentyabrın 27-sindən döyüş gedir. Hüseyin Fərid Fətəli oğlu Füzuli istiqamətindən döyüşlər apararkən 5 dənə kəndi almışdı. Sonra Şuşa istiqamətinə tərpənmişdilər. Hüseyin Fərid Fətəli oğlu xidmət aparırdı. Şuşa istiqamətindən öz dostlarından Şuşa istiqamətinə hücum aparmışdılar. Və düşmən tərəfindən minamiyot düşmüşdü. Hüseyin Fərid Fətəli oğlu şəhid olmuşdu. Gün danışırdı. Körpəliyindən böyük etdiymiş hər gün. Anası ilə danışırmış. Mehriban uşağıydı. Sinif yoldaşları ilə, ani ilə, həyat yoldaşı ilə hamısı mehriban. Hər gün səhər-səhər zəng gedirdi ama ben gedirəm bir cəbiyim. Benim oğlum, Allah özüm qorusun sizi. 12 gündən sonra uşağımın ne telefonun zengi geldi, ne de özünü. Benden istediği o idi ki, için anam, ben kabağa gidirim, özünüzle müqayyat olun, ben yaxşıyam. Her gün danışan da deyirdim, ben yaxşıyam. Ben qabağda deyirəm, bana məni anladırdı. Evladım hakkında deyəcəyin, evladım hamıya karşı mehriban idi. Martın birinde toy elədi. Yine de 8-9 ayında gəlini, evladı. Balamın evladım, ulan nasıl balamı yadım açıldı, ne diyeyim? Şehitler alı rahmet eylesin, anaların elinden öpürüm, baş ederim. Bütün şehit analar. Bak, başlar aşağı olmasın. Hamısının bak, yanında başımı eğirəm ki, yani ki, benim kimi onlar da başkaca olsun. Şehit analar. Şehitler ölmeyeyim. Bugünkü günde onların kısası alındı. Tebrikli kanları yerde kalmadı. Düzdü, oğlum Emeş'e deyirdi ona, narahat olma. İrəli, hamı irəli gedir. Ha, irəli de. Bir gözden müqayyət ol. Şəhid Batıyam Hüseynova günü qardaşımla fəxr edirik. Son dəfə zəng elədi, mesaj yazdı ki, bacı özüzdən müqayyət ol. Həmişə bizim ürəyimizdə, fəxrimizdə. Bizimizə iki əmanəti var. Özü şəhid olmamışdan qaba zəng edirdi. Peyğəmbər adı qoydu. Əbəlfəz adı qoydu. Əbəlfəzmə yaxşı baxın, yoldaşıma yaxşı baxın. İkisi də sizə əmanətdir. Thank you.
Mənə oğul kimi öz balalarımdan da çox istəyirdim. O inansam, nə deyim, hamını, dayını, xalanı, əmini, bibini çox istəyən uşaq idi. Harda olur olsun, məni heç vaxtı yaddan çıxartmayıb. Həmişə də deyərdi ki, xala, mənim 8 ayın evliliyi idi. Doğulmamış körpəsi də qaldı. Əmanət elə deyərdi xala, sən anam kimisən mənə, doğmasan mənə. Hər bir sözüm xalası ilə bölüşərdi o. Əskərdə olduğu vaxtı da, hərbidə olduğu vaxtı da həmişə birinci xalasına zəng eləməsəydi dayanmazdı. Nə olur olsun, bizə zəng eləyərdi. Deyərdi xala, anam kimisən sən, anama demədiyim sözləri sənə deyirəm. Cəmpiyyə gedəndə də heç vaxtı bizə heç nə demədi. Dedi ilə arxadıyam, arxain olun. Arxain olun ki, mən arxadıyam. Amma yola düşüb gedəndə öz bibisi oğluna, həm də qaynıdır. Ona demişdi, mən şəhid olacam. Anama, atama heç kimə demiyor. O getdi irəli, Şuşa döyüşlərində, Əlbəyxər döyüşlərində şəhid olmuşdu. Onun şəhidliyini də heç birini hamıdan qabaq xala bildi. Xalasına gəldi xəbər. Dedi ki, heç kimə heç nə demiyor. Biz 3 gün saxladıq onu anasından gizlin ki, ana bilməsin. Amma ki, dözə bilmədik. Onu yola saldıq. Getdilər gətirməyə. Ana ondan sonra bildi. Ananı həmişə gizlədirdik ki, bizə xəbər gəldi ki, şəhid olub. Sizin balınız. Biz ondan fəxr duyuruq. Başımızın ucası həmişə də uca məqamlar deyildi. Məktəb vaxtında da, sinif yoldaşlarında da, cəhvə dostlarında, hamısının arasında fəxr eləyirik. Həmişə də irəli can atırdı getməyə. Ailəni də əmanət elədi. Doğulmamış uşağının öz adını qoymuşdu ki, mən şəhid olsa uşağın adı Peyğəmbər Əbəlfəz qoyarsınız. Biz necə dözməli döyürdüz, vətən sağ olsun. Bütün şəhid anaların qarşısında baş əyirik. Yaralı əskərlərimizə Allahdan şəfa istəyirik ki, nə deyək, prezidentimiz sağ olsun, vətən sağ olsun. Bundan artıq nə deyək, biz ondan fəxr edirik. Fəxrimiz başımızın ucalıqdır. Oxuduğu sinif yollar 11 ildir qardaş dediyi uşaq Şərif Obmirin ağı ikisi bir yerdə şəhid olmuş. Allah sizi Fərid adında mən nə deyə bilərəm? Fərid, yəni düşüb bir dəqiqə bizim kəndim Böyük-Bətrəvan, Cəllabad rayonu Böyük-Bətrəvan kəndidir bizim kəndim adı. Əgər düşüb bir dəqiqə kəndinin başından o başına soruşdu, əgər Fərid haqqında heç bir kəs pis bir söz deyə bilməz, çünki o elə bir uşaq döyür idi. O elə uşaq idi ki, əsərsiz deyim, balaca ilə balaca, böyüklə böyük, birinin yanından salamsız, hörmətsizliyindən keçməzdi. Mənim qardaşım oğlu Fərid haqqında, yəni nə desən azdır, elə bir uşaq idi. Fərid o cür ürəyi yanan, daha hətta mənə atasına zəng eləmişdi, mənlə danışdı, deyirəm ki, bala müharibədə sözdə, baxma da özünə müqayət ol. O gör nə qədər, yəni qohumun əqrəbəsin istəyən adam idi, deyirdi ki, yox, əmin, siz özünüzdən müqayət ol.